Hər vaxtınız xeyir olsun əziz abituriyentlər. Test toplusu 2025 oxu mətni 4. Deməli, deyir ki, about 1000 years ago, there were people known as the Vikings. About-un deməli, isimlərdən əvvəl təxmin haqqında mənası var. Saylardan əvvəl təxminən mənası var. Deyir ki, about təxminən. 1000 year, il, ago, əvvəl. Vikinglər, as kimi, known, tanınan, bilinən. People, insanlar, deyə var idi. Təxminən 1000 il əvvəl Vikinglər kimi tanınan insanlar var idi, xalq var idi. They were powerful and the people in Europe were afraid of them. Deyir ki, onlar were powerful, güclü idilər and və in Europe, Avropadakı people, insanlar were afraid of them, onlardan qorxurdular. The Vikings were the people of Scandinavia, which now includes Denmark, Norway and Sweden. Vikinglər Skandinaviyanın xalqı idilər, hansı ki indi Danimarka, Norveç və İsveç ora daxildir. Skandinaviya yoldaşdır, ümumiyyətlə Avropanın şimal bölgəsinə verilən bir addır, Şimali Avropa deyirlər. Daxil olan ölkələr də bunlardır, gördüyünüz kimi. İkinci abzasla davam edirik. The Vikings were farmers and fishermen. Bu cümləni belə tərcümə edəcəyik. Deyir ki, Vikinglər əkinçilər və balıqçılar idi. Yəni belə tərcümə edək. Vikinglər əkinçilik və balıqçılıqla məşğul olurdular. The places where they lived were not easy to live in and to grow crops. Deyir ki, onlar, buna bir yelk artırırıq. Onların, bu nisbə əvəzliyi feylə birləşdiririk. Dığı üstüdür şəkilçisi ilə yaşadığı places, yerlər, crops, məhsul, to grow, becərmək, and və in, içində, to live, yaşamaq. Məsləri özümüzdən bir üçün artırırıq. Üçün, easy, asan, not, were not, deyildi. Deyir ki, onların yaşadığı yerlər, deməli, məhsul, becərmək və yaşamaq üçün asan yerlər deyildi, asan deyildi. Britain and Europe had plenty of good farmland, so the Vikings tried to live in some of that land. Britaniya və Avropanın plenty of, bolluca, good, yaxşı farmland, əkin sahələri had var idi, so beləliklə the Vikinglər of that land, o torpağın in some, birazında to live, yaşamaq, tried, yaşanmağa tried, cəhd edirlər, çalışırlar. Deyir, Britaniya və Avropanın bolluca, yaxşı əkin sahələri var idi. Beləliklə, Vikinglər o torpaqların birazında, yəni bir qismində yaşamağa cəhd edirdilər, çalışırdılar. Many of them left their homes in search of treasure and adventure. Many of them, onların bir çoxu, onların əksəriyyəti, deməli, adventure, macəra, and və treasure. Xəzinə, in search, axtarışında, deyə, öz, demişdim, yəliyə vəzin, öz kimi tərcümə edirik, homes, evlərini, left, tərk etdilər. Onların bir çoxları macəra və xəzinə axtarışında öz evlərini tərk etdilər. By the year 700, they began attacks on towns of Europe and stole the wealth of those towns. By the year 700, 700-cü ilə qədər, onlar, deməli, of Europe, Avropanın towns, şəhərləri on üzərinə, attacks, hücumlara began, başladılar, and və those towns, o şəhərlər, of, ön üstü 4-dür, o şəhərlərin wealth, sərvətini stole, oğurladılar, taladılar. Toparlasaq cümləni, 700-cü ilə qədər onlar Avropanın şəhərləri üzərinə hücumlara başladılar və o şəhərlərin sərvətini neynədilər? Taladılar, oğurladılar. The Vikings usually attacked suddenly. Deyir ki, Vikinglər usually adətən suddenly, qəfildən attacked, hücum edirdilər. Vikinglər adətən qəfildən hücum edirdilər. They were cruel to the people of the towns that they attacked and often destroyed their towns by burning down the buildings. Deyir ki, onlar, bir dənə də bu zəyə baxırıq, yəl çartdırıq onların. Yenə burada zət nisbə əvəzlikdir. Aid olduğu feylə birləşəcək, dığı üstü 4 şəkilçisi ilə. Demək, onların zət ətəqid hücum etdikləri of the towns, şəhərlərin
To the people insanlarına bir dənə özümdən qarşı artırıram. Qarşı tərcüməni toparlamaq üçün artırdım onu. Qarşı cruel, qəddar idilər and və demək buildings binaları by burning down yoldaşlar by plus fail plus ing ara qəra çəkilisi kimi tərcümə olunur. By burning down yandıraraq the towns şəhərləri often adətən destroyed dağıdırdılar. Deyir ki, onlar hücum etdikləri şəhərlərin insanlarına qarşı qəddar idilər və adətən binaları yandıraraq şəhərləri dağıdırdılar, darmadağın edirdilər. Nə bilim, viran qoyurdular, belə, destroy, dağıtmaq. Sinonim istəsəz, ruin, R-U-I-N. Ruin sözü həm isim, həm də feil kimi işlənə bilir. Feil kimi dağıtmaq, viran qoymaq, isim kimi dağıntı mənaları var. In some parts of Europe, the people fought against them. In some parts of Europe, Avropanın bəzi in parts hissələrində, bölgələrində, the people insanlar, them onlara, against qarşı fought vuruşurdular, yəni mübarizə aparırdılar. Bunlar sinonim istəsəz, to struggle feili, to S-T-R-U-C-L-E, to struggle. Belə bir feil uşaqlar. 2 var, səhv eləmirəmsə. To, S, T, R, U, C, C, L, E. Belədir, səhv eləmirəmsə. Avropanın, cümləni toparlayaq, Avropanın bəzi bölgələrində insanlar onlara qarşı vuruşurdular. Sometimes they paid the Vikings and persuaded them not to attack. Sometimes bəzən they, onlar, the Vikinglərə paid. Ödəniş edirdilər, yəni pul verirdilər, xərac verirdilər də deyə bilərik. Çünki bu bir növü xəracdır. And və them onları to attack hücum etməyə, not to attack hücum etməməyə persuaded inandırırdılar. Türklər demişkən ikna edirdilər. Bizim Azərbaycanca bunu deyirlər, yola gətirmək, yola gətirirdilər. Deyir ki, bəzən onlar Vikinglərə pul ödəyirdilər və onları hücum etməməklə bağlı yola gətirirdilər. 3-cü və son abzasda deyir ki, gradually, tədricən, the Vikings stopped attacking the towns of Europe. Vikinglər of Europe, Avropanın towns şəhərlərinə attacking hücum etməyi dayandırdılar and və begin başladılar trading ticarət etməyə with ilə deyə öz neybəs qonşuları. Tədricən Vikinglər Avropanın şəhərlərinə hücumları dayandırdılar və öz qonşuları ilə ticarət etməyə başladılar. Today, bu gün, the Scandinavian countries are known as very peace-loving nations. Bu gün Skandinaviya ölkələri very çox peace-loving, sülhsevər nations millətlər as kimi are known tanınır. Bu gün Skandinaviya ölkələri çox sülhsevər millətlər kimi tanınır. Demək, burada baxırıq, birinci sualdır. The passage is mainly about mətn haqqındadır. The fights against attackers, hücumçulara, yəni hücumçu demək, yad ellilərə, against qarşı fights, mübarizələr, xeyr. Burada yoldaşlar, zaten birinci baxırıq elə başlayan kimi mütəmadi burada Vikingslər sözünü görürük. Yəni burada söz Vikinglərdən gedir söhbət. Görək Vikingləri hansı variantda dolayısız surətdə ifadə edəcəklər. Cruel nations of Scandinavia, Skandinaviyanın qəddar millətləri. Bu gözləsin oxşuyur. The occupied Scandinavian lands, işğal edilmiş Skandinaviya torpaqları olmaz. Çünki işğal etmə işinə elə bunların özləri baxırdılar. Bunların torpağın kim idi işğal eləyən? The towns destroyed by the Vikings. Zaten mətn Vikinglər haqqındadsa, Vikinglər sözü olanda atırıq. Deyir ki, Vikinglər tərəfindən dağıdılan şəhərlər heç bir şəhərin adını çəkmədi. Sadəcə bəzi Avropa şəhərlərini dağıtdıqlarını dedi. Various nations in Europe. Avropadakı cürbəcür millətlər. Xeyr, burada fərqli millətlərdən yox, sırf Vikinglərdən söhbət getdi. Demək, Skandinaviyanın qəddar millətləri deyəndə Vikingləri nəzərdə tutur. Cavab olur B variantı. İkinci sualda deyir ki, which statements are true according to the passage? True'nu soruşur yoldaşlar. Mətndə əsasən hansı ifadələrin doğru olduğunu soruşur. In the past, the Vikings were known as very peace-loving people. In the past, keçmişdə Vikinglər very peace-loving people, çox sülhsevən insanlar as kimi were known tanınır. Keçmişdə Vikinglər çox sülhsevən insanlar kimi tanınırdı. Bir səhv yoldaşlar, keçmişdə bunlar ancaq vəhşiliklə yadda qalıblar.
İkincide deyir ki, the people in Europe lived in fear of the Vikings. Avropadakı insanlar of the Vikings, Vikinglərin fear qorxusu içində lived yaşayırdılar. Avropadakı insanlar Vikinglərin qorxusu içində yaşayırdılar. Düzdür. The Vikings never stopped attacking the towns of Europe. Vikinglər of Europe, Avropanın towns şəhərlərinə attacking hücumu never heç vaxt stop dayandırmadılar. Deyərsiniz bu cümlə təsdiqdir. Cümlədə bir inkarlıq komponentinin olmağı kifayət edir. Burada stop'ı niyə təsdiqlə verir? Çünki ingilis dilində bir cümlədə inkar işləmir, amma ehtiyac yoxdur. Yəni bir inkar varlığı bu cümləni inkarda tərcümə etmək üçün kifayətdir. Vikinglər Avropanın şəhərlərinə hücumu heç vaxt dayandırmadılar. Xeyr. Sonradan dayandırdılar yoldaşlar. Dayandırıb trading'ə başladılar. Yəni ticarət etməyə başladılar. Bu da səhvdir. Today people living in Denmark are descendants of the Vikings. Deyir ki, today, bugün Danimarkada living people, yaşayan insanlar of the Vikings, Vikinglərin are descendants, yəni nələridir? Törəmələridir bir növü. O da olur, düz olur yoldaşlar, A variantı. Cavab olur 2-4 A variantı. Üçüncü suala baxırıq. Deməli, suala düzgün cavab soruşur. Sualda nə deyir? How can the Vikings can be characterized according to the passage? According to the passage mətnə əsasən Vikinglər how can be characterized necə səciyyələndirilir? Yəni Vikinglər necə təsvir edilir? Onu demək istəyir. 1. They wanted to own the wealth of the towns that they attacked. Deyir ki, they onlar. Demək that attacked. Yenə burada nisbə vəzikdir. Birləşdirəcəyik bura D-üstü 4-lə. Hücum etdikləri of the towns şəhərlərin wealth sərvətinə sahib olmaq wanted istəyirdilər. Onlar hücum etdikləri şəhərlərin sərvətinə sahib olmaq istəyirdilər. Düzdür. They never treated kindly to the people of towns they attacked. Onlar never, heç vaxt demək attacked, hücum etdikləri of towns şəhərlərin to people insanlarına qarşı artırdıq özümüzdən bir kindly, mehriban şəkildə treated rəftar etmirdilər. Yoldaşlar, vallah bu biraz şübhəlidir məncə. Niyə? Digər variantlara baxıb qərar verəcəm. Çünki heç vaxt deyəndə sən səhv olur. Hücum etdikləri şəhərə iki ehtimal var. Bəzən yandırırdılar, bəzən də pul alırdılar. Yəni, bilmirəm, pul alanda inanmıram orada pis davranmalar. Bu biraz mənim nöqteyi nəzərimdən şübhəli variantdır. Deyir ki, they were attacked by European countries unexpectedly. Burada were attacked məhsulda verib. Yəni, onlara Avropa ölkələri by tərəfindən unexpectedly, gözlənilməz şəkildə, hansı ki, mətndə suddenly vermişdi anidən. Burada onu dəyişib unexpectedly veriblər. Gözlənilməz şəkildə were attacked hücum edilirdi. Deyir, onlara Avropa ölkələri tərəfindən gözlənilməz şəkildə hücum edilirdi. Deməli, bu səhvdir. Təbii ki, hücum işinə onların özü baxırdı. Bu səhvdir. They burned down the buildings of the town. Onlar şəhərin binalarını dağıdırdılar. Bu da düzdür. 3 səhvdir. Demək, 3'ü atırıq buradan. 3'ü atırıq buradan. 3'ü atırıq buradan. 1, 2 və 4 nağdı düzdür. Cavab olur 1, 4 C variantı. 2 və 1'i bir də xatırlayaq. 1 zaten 100% düzüydü. 2-də bu heç vaxt məsələsi demək səhv imiş. Həqiqətən də şübhə etməkdə düz eləmişik. Çünki həmişə həmişə pis davranmırmışlar. Demək ki, çünki bəzən onlara qarşı vuruşurdular. Yəqin vuruşanlara qarşı zorakılıq edilmişlər. İndi xərac verənlərlə işləri yox imiş. Yaxşı, 1-4 C variantı. 4'də nə soruşur? Tamamlayın deyir. The reasons why many Vikings left their native lands were. Deyir ki, Vikinglərin öz native doğma lands torpaqlarını left, tərk etmə. Hətta many Vikings, bir çox Vikinglərin left, tərk etmə reason səbəbləri 3 nöqtə idi. Deyir ki, bir çox Vikinglərin öz doğma torpaqlarını tərk etmə səbəbləri 3 nöqtə idi. They wish to get away from adventure. Deyir ki, from adventure, macəradan, to get away, uzaqlaşmaq, wish arzusu. Onların macəradan uzaqlaşmaq arzusu. Xeyr, yoldaşlar, macəradan uzaqlaşmaq istəmirdilər. Xəzinə və macəra axtarışındaydılar. They search for wealth and an exciting life.
Deməli, orada treasure vermişdik, xəzinə. Burada wealth verib, sərvət. Xəzinə ilə sərvət deməkdir. Adventure vermişdi, macəra. Burada verib an exciting life, həyəcan verici həyat. Həyəcan verici həyat elə şey deməkdir. Həyəcan verici həyat elə nə deməkdir? Macəra deməkdir. B variantı düzdür. The fear of violence from the attacks by Europeans. Avropalılar tərəfindən hücumlardan zorakılıq qorxusu. Onların, Avropalıların hücumlarından gələn zorakılıq qorxusu. Bu səhvdir, çünki zorakılığı bunlar edirdi. Avropalılar bunlara bir şey eləmirdi. The wealth which was stolen. Onların deməli, which was stolen, oğurlanan sərvəti. Burada which yenə nisbə əvəzidir. Bayaqdan D üstü 4 kimi tərcümə edib. Burada anan kimi tərcümə edəcəyik. Stole oğurlamaqdır, steal oğurlamaqdır, was stolen məhsul növ formasıdır. Oğurlanmaq, which də anəndir birləşdirmək, oğurlanan. Onların oğurlanan sərvəti. Xeyr, onların sərvəti oğurlanmırdı. Elə onların özləri sərvəti oğurluyurdu. The houses that were burned down deyir ki, onların demək, burn yandırmaq, were burned down məhsulda yandırılmaq, bu da nisbə əvəzi anən, yəni yandırılan evləri. Onların yandırılan evləri, xeyr, onların evləri yandırılmırdı. Yandıran elə özləri idi. Cavab B variantı onların deməli, həyəcanlı həyat və sərvət axtarışları. 5-ci sualda nə soruşur? 1-ci paragrafdan. Bu sayıncı ilə başlayırsa yoldaşlar. Definition başlayırsa, to ilə başlayırsa verb qoyuruq, article ilə başlayırsa isim qoyuruq. Sifətlə başlayırsa, yaxud bu sayıncı ilə başlayırsa, böyük ehtimal sifət qoyuruq. Amma baxaq, having or producing great force or energy. Demək, birdən definition, 1-ci paragrafdan deyir ki, böyük, great böyük, force, güc, yaxud enerji istehsal edən, yaxud malik olan. Böyük, güc, yaxud enerjiyə malik olan, yaxud böyük, güc, yaxud enerji istehsal edən. 1-ci paragrafda görək, belə bir sifət nə ola bilər ki? They are the people known as the witness, they are the powerful. Yəni, baxın. Demək, powerful güclü olarmı, yoldaşlar? Baxaq bir dəfə də. Great force, böyük force ilə güc, yaxud enerji istehsal edən, yaxud sahib olan. Powerful güclü çox netdir cavab. Powerful güclü. 6-da. To convince. Öz lüğətimizdə bu sözləri ortasında bir söz vermək şərti ilə təqdim eləmişdim. To convince inandırmaqdır. To persuade yoldaşlar. Dərhal ağlıma gəldi, amma mətndə göstərmək istəyirəm. 2-ci paragrafdan göstərmək istəyirəm bu sözü mən sizə. Demək, haradaydı? Budur. Necə yazarsınız deyim. Axırdakı D-yə ehtiyac yoxdur. Bax, qarşısına to atasınız. To persuade, persuade yazasınız. Axırdakı D olmaz. Məstərlə ancaq məstər forması yazmaq olar. Cavabımız oldu. To persuade, inandırmaq deməkdir. İkisi də yola gətirmək deməkdir. Yaxşı, davam edək. Deyir ki, by 700 AD, Vikings were attacking cities across Europe and AD yoldaşlar, bir var B cihazdır, BC, before Christ. O deməkdir, miladdan əvvəl, yəni eradan əvvəl. AD-də Anno Domini sözünün qısaldılmışı da Anno Domini, o da İngilis sözdür, Latin sözüdür. Mənası eramız, yəni miladdan sonra, yəni eramızda. Burada tərcümə edəcək, eramızın 700-cü ilə qədər Vikinglər hücum edirdilər. Cities across Europe and. Demək, nə deyir burada? İki sözü dəyişdirir. Eramızın 700-cü ilə qədər Vikinglər Avropanın şəhərlərinə hücum edirdilər və bunu tapaq böyük ehtimalle 700 rəqəmi olan yerdədir və burada bizim dəyişəcəyimiz harada başlayır? Europe and, görək nə deyir burada? And, aha. Bu and-dan sonra dəyişəcək. Stole the wealth of those towns. Demək, burada stole-u nə ilə dəyişərik? Stole-u burada dəyişərəm. Oğurluyurdular, talamaq feili var. R-O-B. Hətta bir rab talamaq, quldurluq etmək, onun isim forması da var. Robber yazılır, mənası quldur deməkdir. Burada stole keçmiş zamandadır. Birinci forması yazılır steal.
İkincisi stole olur. Rob da olacaq R-O-B. Ed artıranda son zamir qoşulaşacaq. R-O-B-B-E-dir. Rabbit. Yaxşı, bunu bununla dəyişək. Wealth, sərvət sözündə yoldaşlar bir çox yəni düşüncə ola bilər. Bir şeylə dəyişə bilərik. R-I-C-H-S, riches sözü ilə dəyişə bilərik. R-I-C-H-S, bu sözdə sərvət mənası var. İki sözü deyil. Of those towns. Burada da başqa dəyişməyə bir şeye ehtiyac yoxdur. Sonra davam edək. Bunu da yazdıq, dedik. Demək, 3 dənə cümlədən ibarət esse. How do you see the world without wars? Deyir ki, you see the world, dünyanı, wars, müharibələr, without siz. Müharibələrsiz, how, necə, see görürsünüz. Siz dünyanı müharibələrsiz necə görürsünüz? Belə bir esse soruşur. Deməli, yoldaşlar 4 cümlədən ibarət bir esse quraşdırdıq. Bu cümləni quraq. Mən müharibələri bəşəriyyət üçün çox təhlükəli hesab edirəm. Burada birinci belə yazırıq. Mən sonra hesab edirəm xəbər yazırıq. I consider. Sonra tamamlıq gəlir. Nələri? Müharibələri. The wars. Sonra nə hesab edirəm? Onu yazırıq. Çox təhlükəli. Very dangerous. I consider the wars very dangerous. Mən hesab edirəm müharibələri çox təhlükəli bəşəriyyət üçün. For the mankind. Sonra növbəti cümləmiz. İnsanlar müharibə olmadan daha xoşbəxt və huzurlu yaşaya bilərlər. Deməli, people can live more happily demək and daha xoşbəxt və huzurlu. Burada more-u biz həm happily-yə, həm də huzurluya aid eləsək. Demək, insanlar yaşaya bilərlər. Can live, daha xoşbəxt və huzurlu. Demək, müharibələr olmadan, mədəni verəcəyik. Without, müharibədəki war, cəmləyəcəyik, olacaq wars. Növbəti cümlə, o insanlar həm maddi, həm də mənəvi ziyan vurur. Demək, it harms people both, həm də both sənlə verəcəyik. Maddi, financially and mənəvi. Spiritually, financially, maddi, spiritually, mənəvi, ruhi. Mənim müharibələrə nifrət etməyimin səbəbi də budur. This is the reason why I hate the wars. This is the reason why I hate the wars. Əsasən sevdiyimiz bir şey yazırdıq, bura love yazırdıq, amma nifrət etmək olduğuna görə ilk yazırıq. Deməli, yoldaşlar 4-cü mətnin də izahını verdik. Yenə də məsləhət bilirəm, bilmədiyiniz sözləri, qeydləri yazasınız. Diqqətinizə görə, izlədiyinizə görə sağ olun.